və buvalla qədər zvilnili zvilnili ponad 30 saat. 30 dan çox yaşayış məntəqəsi azad edilib. Dimitrovka vilayətində 2 tankımız Rusiyanın tanklarla gücləndirilmiş desant bölüyünə hümlə etdi. Nəticədə 10 tank və desantçıların bir neçə döyüş maşını məhv edildi. Çox təriflənən Rusiya desantçıları qaştı. Kursk vilayətindən ordu qoşunları daxil edilir. Lakin bu yeni zərbə qrupunun yaradılması deyil, qoşunları məğlubiyyətdən qorumaq məqsədidir və bu hərəkətlə onlar yalnız bir maneə yaratmaq istəyirlər. Belə bölüklərdən birinə gecə zərbə endirildi. Faktiki olaraq yeni bir Çernobayevka əmələ gəldi. Əsas intriqa Ukraynanın şərqindədir. Burada düşmən Birləşmiş Qüvvələrin əməliyyat ərazisini əhatə etmək istəyir. Komandanlıq bu məsələ ilə bağlı məlumatlıdır və cəfpədə sakitlikdir. Ukraynanın cənubi və şərqi uğrunda eləcə də Mariupol üçün ağır döyüşlərin olacağı gözlənilir. Qələbəyə inanırıq, amma asan olmayacağını da bilirik. Hər kəsi işə qayıtmağa çağırırıq. İqtisadiyyatın bərpası cəfpə üçün çox vacibdir. Şuarisə işə çıxıb cəfəyə, Ukraynaya kömək edir.